Azərbaycan-Ermənistan dövlət sərhədində düşmən tərəfinin təxribatları nəticəsində qəhrəmancasına həlak olan 1976-cı il təvəllüdlü Azərbaycan Silahlı Qüvvələrinin mayoru Novruzov Anar Gülverdiyev oğlunun tabutu doğulduğu Masallı rayonuna gətirilib. Reportun Cənub mərkəzinin verdiyi xabərə görə o doğulduğu Ərkivan qəsəbəsindəki qəbristanlıqda torpağa tapşırılıb. Şahidin cənazəsi qarşılanmaq üçün çoxlu sayda rayon sakinləri yollara çıxaraq ehtiramlarını bildiriblər. Dəfn mərasimində hərbçilər, rayon rəhbərliyi və yerli sakinlər iştirak ediblər. Hazırkı pandemiya dövründə insanların təhlükəsizliyi nəzərə alınaraq dəfnə iştirak edən insanlara Koruca maskalar paylanıb. Qeyd edək ki, Şəhid Novruzov ailəli olub. 2 övladı var. Allah rəhmət eləsin.